Türkiyənin İstanbul şəhərində Dolmabahçə sarayında Rusiya ilə Ukrayna arasında danışıqların növbəti raundu keçirilir. Görüş başlamazdan əvvəl Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan giriş nitqi ilə çıxış edərək tərəfləri ateşkəs rejimi elan etməyə çağırıb. Gelinen aşama itibariyle heyet üyeleri olarak sizler tarihi bir sorumluluk üstlendiniz. Tüm dünya sizlerden gelecek hayırlı ve müjdeli haberleri bekliyor. Liderlerinizin yönlendirmesiyle barışın temelini atıyorsunuz. İşinizi kolaylaştıracak her türlü katkıya biz hazırız. Bu arada Ukrayna Prezidenti ofisində Rusiyaya qarşı sanksiyaların təsirini qiymətləndirmək üçün ekspertlər qrupu yaradılacaq. Artıq bu həftə biz Prezident ofisi yanında Ukrayna və beynəlxalq ekspertlərdən ibarət qrup yaradırıq. Onlar Rusiyaya qarşı tətbiq olunan sanksiyaları onların həqiqətən nəyə təsir etdiyini davamlı olaraq təhlil edəcək deyə Ukrayna Prezidenti Volodymyr Zelenski Telegram kanalındakı video müraciətində bildirib. Onun sözlərinə görə müvafiq ekspert qrupunun yaradılmasında əsas məqsəd Rusiyanın sanksiyalardan yayınmaq imkanının olmamasıdır. Yeri gelmişken Rusya Prezidentinin mətbuat katibi Dmitri Peskov Qərbin Rusiyaya qarşı geniş miqyaslı iqtisadi müharibə apardığını bəyan edib. Biz total müharibə mərhələsinə daxil olduq və biz Rusiyada özümüz üzərində müharibə hiss edirik. Çünki Qərbi Avropa ölkələri, Amerika Birləşmiş Ştatları, Kanada, Avstraliya faktiki olaraq bizə qarşı ticarət və iqtisadiyyatda müharibə aparır. Əmlakımızı, pulumuzu ələ keçirir, maliyyə əlaqələrimizi əngəlləyir. Biz isə yeni reallığa uyğunlaşmalıyıq deyə Kreml sözçüsü Amerika Birləşmiş Ştatlarının PBS kanalının efirində bildirib. Dmitri Peskov Rusiyanın Avropaya havai qaz tədarük etməyəcəyini də vurğulayıb. Rusiya xeyriyyəçiliklə məşğul olmaq və Avropanı öz təbii qazı ilə pulsuz təmin etmək niyyətində deyil. Avropa İttifaqının bu cür tədarükü rublla ödəməkdən imtina edəcəyi təqdirdə Moskva vəziyyəti araşdıracaq və əlavə qərarlar qəbul edəcək. Ödəniş yoxdursa, qaz da yoxdur. Dmitri Peskov həmçinin bildirib ki, Rusiya Avropa ölkələrinə qarşı nüvə silahından istifadə etmək fikrində deyil. Lakin dövlətin mövcudluğuna təhlükə yaranarsa, bunu edəcək. Bizdə təhlükəsizlik konsepsiyası var. Orada aydın bildirilib ki, yalnız dövlətin mövcudluğuna təhlükə olduqda bu təhlükəni aradan qaldırmaq üçün nüvə silahından istifadə edə bilərik. Statın sonu. Xavər Əliyeva, Fərdə Abbasova, Astavi Xəbər.